Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərim. Xoş gördük sizləri. Mən Gülşən Əşmova. Bugün sizlərə kurikulumdan MİQ və sertifikasiya imtahanında rastlaşa biləcəyiniz sual tiplərinin izahını verəcəm. Əgər izahlarımın davamlı olmasını istəyirsinizsə, aşağı hissədə abunə ol işarəsi var. Həmin hissəyə toxunaraqdan kanala abunə olun. Həmçinin izahı bəyənib rəy yazmağı da unutmayın. Başlayaq birinci sualımızdan. Birinci sualımız rahat və maraqlı bir sualdır. Deyir ki, müəllim şagirdlərə diaqnostik qiymətləndirmə nəticələrinə uyğun olaraq fərqli çətinlik dərəcələrinə məxsus tapşırıq verir. Baxın, diaqnostik qiymətləndirmə nə deməkdir? Mahiyyəti odur ki, diaqnoz qoyuruq şagirdin ilkin vəziyyətinə. Uşaq nəyi bilir, nəyi bilmir, nədə boşluğu var? Budur diaqnostik qiymətləndirmə. Burada da müəllim diaqnostik qiymətləndirmə nəticəsinə uyğun artıq bilir də uşağın lorduda desək, qabında, başında nə var? Buna uyğun fərqli çətinlik dərəcəsinə məxsus tapşırıqlar hazırlayır, tapşırıqlar verir. Deməli, fərqli çətinlik dərəcəsi sözü varsa, bu diferensial təlimin açar sözdür. Ümumiyyətcə, müxtəlif təlim modelləri var, elə variantlarda da verilib. Layihə əsaslı, problem əsaslı, birbaşa, oyun əsaslı. Bunların içərisində diferensial təlim də daxildir ki, təlim modeli adlanır. Diferensial təlimin açar sözü budur ki, uşaqların fərdi ehtiyaclarını, yəni fərdiliklərini nəzərə alaraqdan təlimi qurmaq. Ümumiyyətcə, diferensial sözü ingilis dilində different sözündən götürülüb. Different'ın mənası da müxtəlif deməkdir. Yəni, müxtəliflikləri nəzərə alaraqdan müəllim işini qurur. Burada da baxın, fərqli çətinlik dərəcəsinə məxsus tapşırıq verib. Yəni, uşaqların müxtəlifliyini nəzərə alıb. Doğru cavabımız olacaq D. Keçək digər sualımıza. Bu sualımız maraqlı bir sualdır və qeyd edim ki, situativ testi mütləq ki, rastlaşa biləcəyimiz suallardandır. Deyir ki, müəllim 8-ci sinifdə həyat bilgisi dərsində canlı təbiətin təhlükələri mövzusunu tədris edərkən istirahət məqsədi ilə, baxın, həyat bilgisi dərsimiz, deyir, insanların təbiəti qoyununa, dağ ətəklərinə, meşələrə, çay kənarlarına üst tutduqlarını bildirir. Lakin belə yerlərdə ilanlarla, sonra əqrəblərlə, zəhərli hörümçəklərlə, yırtıcı məməlilərlə rastlaşmağın təhlükəsindən daha doğrusu danışır. Hətta nümunə olaraq Süleyman Sani Axundovun əsəri əsasında çəkilmiş Qaraca qız filmini yada salaraq şagirdlərə sual verir. Şagirdlər bu dərsdə məlumatlar əldə edərək biliklərini artırırlar. Bundan sonra da daha çox nəyə diqqət etməli olduqlarını anlayırlar. Baxın, yoldaşlar, burada əsas məqamımız nədir? Dərsimiz həyat bilgisi idi, müəllim ədəbiyyatla inteqrasiya elədi. Süleyman Sani Axundov böyük bizim ədəbiyyatda rol olmuş, belə deyək ki, yaradıcılarımızdan biridir. Yəni, ona görə ədəbiyyatla bağlı. Deməli, burada mütləq ki, fənlər arası inteqrasiya var. Həyat bilgisi ilə, deməli, hansı fənni inteqrasiya elədi? Ədəbiyyatı. Gəlin görək, fənlər arası olan variantlarımız yoxdursa silək. Baxıram ki, maşallah, hamısında fənlər arası var. İndi keçirəm pedaqoji prosesin prinsipini tapmağa onda. Baxıram ki, müəllim burada uşaqları həm öyrədib, həm inkişaf elətdirib. Canlı təbiətlə üz-üzə tutduqda deyir, həm inkişaf elətdirib, həm də tərbiyəvi mahiyyətli digər Süleyman Sani Axundovun bir növ belə deyim ki, Qaraca qız filminə istinad edib. Daha doğrusu Axundovun yazdığı bir növ belə deyək, əsasında çəkilmiş film. Yəni, Axundov filmi çəkməyib. Deməli, həm öyrətdi, həm inkişaf elətdirdi, həm də tərbiyə verdi. Əgər üçü birindədirsə, bu nədir? Tamlıq. Deməli, cavabımız olacaq tamlıq. Bir də fənlər arası inteqrasiya. Burada fən üstü yoxdur. Deyəcəksiniz, ay müəllim, niyə həyatla əlaqələndirdi dərsi? Xeyr. Niyə xeyr? Yeni qaydalara əsasən biz deyirik ki, fən üstü inteqrasiyada mütləq o şeyi gedib eləməlisən. Yəni, bir növ belə deyək, nümunə göstərirsənsə, fən üstü deyil. O şey icra olunmalıdır ki, fən üstü olsun. Ona görə cavabımız C-dir. Tamlıq, bir də fənlər arası. Görürsünüz, maraqlı bir sual idi və imtahan tipli bir sual idi. Keçirəm digər sualımıza. Bu da rahat tipli bir sualdır. Təhsil verənlərin hüquqlarına deyir, aid deyil. Ümumiyyətcə, hüquq və vəzifələr, biz 3 şəxsin hüquq və vəzifələrini öyrənirik. İmtahan üçün müəllimin, yəni təhsil verənin, təhsil alanın, yəni uşağın və valideynin.
bizdən indi təhsil verən hüquqlarına aiddir deyir. Hüquq nədir? Hüquq məcburiyyət deyil. Yəni asan yolunu sizə deyirəm. Hüquq məcburiyyət deyil. İndi bizdən nə istəyir? Hüquq deyil. Yəni vəzifədir, məcburiyyətdir. Yadınızda saxlayın. Hüquqlar məcburi deyil, vəzifələr isə məcburidir. İndi baxaq. Bizdən vəzifə olanı istəyir tapaq. Baxıram. Adı yazıb ki, dərs zamanı uyğun hesab etdiyim metoddan istifadə etmək. Metoddan, üsuldan istifadə etmək təhsil verən, yəni müəllimin hüququdur. Bu hüquqdur, bunu silirəm. Bizə hüquq olmayan lazımdır. Məktəbdən kənar tədbirlər keçirtmək, bu da onun hüququdurmu? Xeyr. Vəzifəsidir. Niyə? Çünki müəllim təkcə dərs mühiti ilə, məktəb mühiti ilə yetinməməlidir. Yəni mən gəldim 45 dəqiqə dərsimi keçdim, sağ olun uşaqlar, getdim. Yox. Məktəbdən kənar tədbirlər də keçirmək onun borcudur, vəzifəsidir. Ona görə deyir, hüquqlara aid deyil. Bəli, B variantı hüquqlara aid deyil, vəzifədir. Sonra müasir texnologiyalarla təmin olunmaq, bu onun hüququdur. Məktəbdə vəzifə tutmaq hüququdur, istəsə tutar, istəsə tutmaz. Təhsil prosesinin idarə olmasına iştirak etmək, bu da onun hüququdur. Cavab qalır B. B nədir? B vəzifədir. Keçdik digər sualımıza. Qeyd edim ki, bu sual deməli bizim təhsil qanununda öz əksini tapıb ki, hüquq və vəzifələr bölməsi ilə bağlı bir sual idi. Keçdim digər suala. Bu sual da üstətib bir sualdır. Deyir ki, Tur Heyerdal müasir dövrdə yaşasa da Cənubi Amerika sahilindən Sakit Okean adalarında qədim dövr gəmisi ilə səyahətdə çıxmışdı. Bunun səbəbi nə ola bilər? Deyir, bu suala cavab verən şagird biliyin, təfəkkürün, taksonomi növünü müəyyən edin. Baxın, şərtdə deyir ki, bunun səbəbi nə ola bilər? Niyə, nə üçün sualıdır? Yəni, burada uşaq bir növ belə deyək ki, yeni bir fikir irəli sürəcək. Əgər yeni bir fikir, ideya varsa, bu nə olur? Konseptual bilik, bəli. Və burada konseptual olan variantımız cəmi 2 dənə variantdır. Ya mənim cavabım C-dir, ya mənim cavabım D-dir. İkisindən biridir. Amma burada niyə tətbiq olmur? Çünki hansısa bir işin icrasından söhbət getmir. Axı tətbiq olsun. Tətbiqdə işin icrası var. Burada anlamaq olacaq. Niyə? Ona görə ki, uşaq anlayır ki, deyir də, niyə ola bilər? Yəni, mən bir şeyi anlamasam, durum kiməsə anlatım. Sizcə o anlayarmı? Yox. Deməli, birinci özüm anlamalıyam. Burada baxın, müasir dövrdə deyir, yaşasa da Cənubi Amerika sahilindən Sakit Okean adalarına qədim dövr gəmisi ilə səyahətə çıxıb. Yəni, bunun səbəbi nədir? Uşaq bunu birinci özü bilməlidir, anlamalıdır. Onun haqqında məlumatı olmalıdır ki, desin də. Deməli, anlamaqdır. Bəs təfəkkürüm nədir? Məntiqi. Niyə? Çünki başımı, beynimi işlədib buna cavab verirəm. Məntiqimi. Cavab olacaq D variantı. Konseptual, anlamaq, məntiqi. Bir də bir məsələni nəzərinizə çatdırım ki, çox sayılı suallar gəlir ki, müəllim, yeni qruplarınız olacaqmı? Bəli, olacaq. Hal-hazırda bizim sıfırdan yeni qruplarımıza qeydiyyat gedir. 055 280 59 24 nömrəsinə yazaraqdan siz də bizim dərslər haqqında daha geniş məlumat əldə edə bilərsiniz. Dərslərimiz Nazirliyin rəsmi proqramı əsasında keçirilir. Əzbərləmədən, hansısa kitabı saatlarla oxumadan dərsi dərs müddətində öyrənib, sadəcə mənim verəcəklərim əsasında hazırlaşırsınız. Biz kitab oxumuruq, biz saatlarla hansısa materialın üzərində qalmırıq, sadəcə dərs müddətində nələrsə mənimsiyirik. Bəli, bunların hamısı tamamilə eşitdiyiniz kimidir. Keçək indi digər tapşırığımıza. Bu tapşırığımız təlim üsullarla bağlıdır. İmtahanda mütləq ki, rastlaşacağımız mövzudandır. Geniş bir mövzudur təlim üsulları. İndi baxaq. Deyir, şagirdlər bu fəaliyyətdə sualları cavablandıran və ya fikrini bölüşən fərdlər kimi başlayırlar. Deməli, fərdi başlayırlar birinci işə. Fərdlər kimi deyir. Deyir, daha sonra fəaliyyətin sonuna qədər bir neçə dəqiqədən bir qrup ölçüsünü 2 dəfə artıraraq getdikcə daha geniş söhbət qrupları yaradır. Mən birinci işə fərdi başlayıram, sonra cütlə, sonra 4 nəfərlik qrup, sonra 8 nəfərlik qrup. Bu nədir? Bu təbii ki, qar topası texnikasıdır. Sanki bir qar adamı yaradırıq da biz. Bizim məqsədimiz qar adamın yaradılmasıdır. Yəni, yavaş-yavaş çoxalırıq. Elə bir qar yağanda birinci necə az olur, sonra başlayır yavaş-yavaş çoxalır da. Bax, bu qar topası texnikası ilə yadınızda saxlaya bilərsiniz. Doğru cavabımız D variantı olacaq. Qar topası. Niyə? Çünki birinci fərdidir. Sonra yavaş-yavaş 2 dəfə artıraraq həcmi genişləndirirlər. Cavab D. Bu da belə.
Əgər bu tip izahları görmək istəyirsinizsə, rəy bölümünə öz fikirlərinizi yazın. Sizlərin fikirləri bu izahların ardıcıl olmasına vasitəçi olur. Həmçinin izahı bəyənin və ətrafınızla paylaşıb. Aşağı hissədə abunə ol işarəsi var. Həmin hissəyə toxunub kanala abunə olun. Sağ olun, salamat qalın. Dərslərimizə qoşulmaq üçünsə 055 280 59 24 nömrəsində əlaqə saxlaya bilərsiniz.